İlin çoxdan gözlənilən şanslı günü gəldi. Əgər 2026-cı ilin ilk həftələrində işlər planlaşdırıldığı kimi getməyibsə, ümidsiz olmayın. Göylər öz borclarını ödəməyə hazırlaşır. Astroloji təqvimlərdə bolluğa aparan qapı kimi qeyd olunan xüsusi günlər üçün geri sayım başladı. Bəs hansı bürc pul cəlb edəcək və gözlədiyi yüksəlişi kim alacaq? 2026-cı ilin yanvar ayının sonundan etibarən Yupiter və Venera arasındakı şirin qarşılıqlı təsir təkcə xəyal qurmağı deyil, həm də xəyallarımızın gerçəkləşməsini dəstəkləyir. Yanvarın 26-sında başlayan enerji 2026-cı ilin fevral ayının ortalarına qədər hiss olunacaq. Enerji mütəxəssisləri və astroloqlar xəbərdarlıq edirlər. Bu həftə sadəcə arzulamaq kifayət etməyəcək. Hərəkətə keçmək və bu enerjini maliyyə vəziyyətinizə cəlb etmək lazımdır. Növbəti 10 gün ərzində maliyyə baxımından hər bir bürc üçün fürsət qapıları bunlardır. Qoç. Gözlənilməz mənbədən sizə külli miqdarda pul gələ bilər. Köhnə borc ödənilə və ya investisiya bəhrəsini verməyə başlaya bilər. Cüzdanınızda bənövşəyi aksesuar saxlamaq bu həftə enerjinizi artıra bilər. Buğa. Karyeranızın bir mərhələsində özünüzə olmaq və ya olmamaq sualını verdiyiniz zaman sərfəli təklif qarşınıza çıxır. Maaşınızı müzakirə etmək üçün ən yaxşı vaxt 26-28 yanvar tarixləri arasındadır. Əkizlər. Sizin üçün şans sosial dairənizdən gəlir. Sosial mühitdə eşitdiyiniz bir biznes ideyası növbəti 6 ay üçün gəlirli imkanlara qapı aça bilər. Xərçəng. Miras məsələləri, birgə qazanc və ya həyat yoldaşınızın gəlirindəki artım sizə rahatlıq gətirəcək. Çoxdan gözlənilən kredit təsdiqi və ya rəsmi ödəniş nəhayət hesabınıza daxil olur. Cüzdanınızdakı qarışıqlığı təmizləmək üçün əla gün olacaq. Şir. Bütün diqqətlər sizə yönələcək. Səhnəyə çıxıb istedadlarınızı pula çevirməyin vaxtıdır. Hobbi biznesə və ya vəzifə yüksəlişi nəticəsində maaş artımına çevrilməsi bu ayın sürprizi olacaq. Özünüzə əmin olun, danışıqlar aparmaqdan çəkinməyin. Qız bürcü. İntizamınızın bəhrəsini görürsünüz. Analitik zehniniz sayəsində böyük xərclərdən qaçınmaq və ya çox sərfəli bir alış-veriş etmək mümkündür. Daşınmaz əmlak sövdələşmələriniz varsa, bu həftə şans sizin tərəfinizdədir. Tərəzi. Sosial çevrəniz fürsətlər burulğanı olacaq. Dostlarınızın məsləhəti ilə həyata keçirdiyiniz bir iş təşəbbüsü və ya investisiya tez bir zamanda gəlir gətirə bilər. Bu həftə lüks xərclər əvəzinə qənaətə etməyə diqqət yetirmək sizə daha çox şey gətirəcək. Əqrəb. Karyera eviniz bu həftə həqiqətən parlayacaq. Peşəkar həyatınızda taleyyüklü bir dəyişiklik baş verə bilər. Məsuliyyətləriniz artır, ancaq bank hesabınızdakı rəqəmlər buna uyğun olaraq artacaq. Sir saxlamaq qabiliyyətiniz məxfi bir razılaşmadan qazanc əldə etməyə imkan verə bilər. Oxatan. Uzaqdan gələn xəbərlər və ya xaricdəki işgüzar sövdələşmələr gəlirinizi artıra bilər. Təhsil və ya nəşriyyat sahəsində çalışanlar üçün bu cekpotu vurmaq vaxtıdır. Vizyonunuzu geniş saxlayın, az miqdarda pula vaxt itirməyin. Oğlaq. Sizin üçün dəyişmə vaxtı gəlib keçib. Paylaşılan qazanclar, sığorta ödənişləri və ya vergi geri ödəmələri kimi sahələrdə gözlənilməz artımlar yaşayacaqsınız. Göylər sizə yenidən qurma və ya borclarınızı ödəməkdə dəstək olur. Borc verdiyiniz və geri ala bilmədiyiniz pul sizə qaytarıla bilər. Dolça. Şəxslərarası münasibətlər və tərəfdaşlıqlar vasitəsilə mənfəət əldə edəcəksiniz. Mən yox, biz dedikdə pulun sizə axdığını görəcəksiniz. Yeni bir iş partnyorluğu təklifini qiymətləndirərkən vizyonunuza etibar edin. 2026-cı ilin ən böyük maliyyə sıçrayışını etməyə hazırsınız. Balıqlar. Gündəlik iş həyatınızda məhsuldarlığınız artır. Həmkarlarınız və ya iş yoldaşlarınız sayəsində iş yükündən azad ola və daha gəlirli bir layihəyə vaxt ayıra biləcəksiniz. Sağlamlıqla bağlı xərcləriniz azalsa da, bolluq enerjiniz artır. Astro Bürc TV Lent Aza istinad edən xəbər verir.